Azərbaycan Avropa Atlantika Gənclər Təşkilatı Almanya Xarici İşlər Nazirliyinin maliyyə dəstəyi ilə sülh və ya qələbə münaqişəyə baxış layihəsini həyata keçirir. Layihənin əsas ideyası münaqişələrin dinç həlli yollarının təbliğindən ibarətdir. Beynəlxalq vasitəçilər və münaqişə tərəflərinin rəsmi qurumlarının ritorikaları ilə cəmiyyətin gözləntiləri arasında fərq var. Bizim məqsədimiz münaqişələrin nizamlanması yolları ilə bağlı ictimai rəyin öyrənilməsidir. Deyə təşkilatın rəhbəri Ziya Qaziyev iyulun 27-sində layihənin təqdimatında bildirib. Layihə çərçivəsində gənclər təşkilatlarının nümayəndələri üçün 5 günlük treningin keçirilməsi nəzərdə tutulur. Sonra onlar 3 ay ərzində paytaxtda və regionlarda yaşıdları arasında Qarabağ nizamlanması haqqında müzakirələr aparacaqlar. Bundan əlavə, layihə sülh ideyasının daşıyıcıları adlı gənclər şəbəkəsinin yaradılmasını nəzərdə tutur. Geniş mənada bu fəaliyyət Qarabağ münaqişəsinin qarşılıqlı kompromislər, ərazi bütövlüyü və xalqların öz müqəddəratını təyin etmək hüququ əsasında dinç yolla nizamlanması ilə bağlı ictimai rəyin hazırlanmasına yönəlib, deyə Qazgir deyib. Almaniyanın Azərbaycandakı səfirinin siyasi məsələlər üzrə müşaviri Florian Peter isə tədbirdəki çıxışında deyib ki, beynəlxalq hüquq Azərbaycanın tərəfindədir. Bununla yanaşı o qeyd edib ki, hazırda Qarabağ münaqişəsinin dinç yolla nizamlanması üçün lazım olan kompromislərə hazır deyillər. Bu çox çətin prosesdir, lakin hər iki tərəf bunun vacibliyini başa düşməlidir. İki ölkə hökumətin bu prosesi dar dairədə saxlamamalı, vətəndaş və media institutları ilə müzakirə etməlidir, deyə Peter bildirib. Tədbirdəki çıxışında ATƏT-in Bakı ofisinin hüquq mühafizə məsələləri üzrə baş müşaviri Marko Kubni isə qeyd edib ki, ATƏT münaqişələrin Helsinki yekun aktının əsasında nizamlanmasına tərəfdardır. Bu zaman qarşılıqlı inam tədbirlərinin möhkəmləndirilməsinin mühüm şərtləri kimi məcburi köçkünlərin geri qaytarılması, insan hüquqlarının təminatı, əmlak məsələlərinin həlli əsas göstərilir.